Aktrisa Gülçəhrə Abdullayevaya ağır itki üz verib. Aktrisanın atası Heydərbəy vəfat edib. Bu barədə Akademik Musiqi və Teatr məlumat yayıb. Qeyd edib ki, Abdullayeva sözü gedən teatrda tamaşalarda rol almaqla yanaşı, kənddən gələn var. Şirin bülbül, yanmış körpülər, Tələtün filmlərində də müxtəlif obrazlar ifa edib. Mütəbəb şəxsin bacısı evimə hədiyyə jacuzzi göndərdi. Bu sözləri aparıcı Zaur Baxşəliyev Zaurla Günaydın proqramında deyib. O bildirib ki, illər əvvəl efirdə jacuzzi istəyib və arzusuna çatıb. Yağ kimi verilişində o qədər istəyirdim ki, atam bir gün zəng etdi ki, bir böyük maşın gəlib, içində böyük nəsə var. İndi yana kimi həmin jacuzzi anam gilin hamamındadır. Bir dəfə də olsun içinə girib çinməmişəm.